Salam dəyərli izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində, Masazır dairəsinə yaxın məsafədə, əsas prospekt yoluna yaxın 3.5 sot torpağın içərisində inşa edilmiş, 2 mərtəbəli, 6 otaqlı, super təmirli villa təklifimiz var. Villanın geniş həyəti var. Həyətində müxtəlif növdə meyvə ağacları, bəzək ağacları, gülləri var. Burada yerləşir villanın yay mətbəxi və manqalxanası və əlavə olaraq Qaracığı da var, sanitar qovşağı da var həyətində. Fundamenti beton karkaslı, mərtəbələr arası monolit betondur, cüt daşla tikilib, kəmərləri atılıb və yerdən kürsülüdür. Villa şəxsi tikili olduğu üçün içərisində təmirində keyfiyyətli materiallardan istifadə edilib. Tam yaşayışlı ərazidə yerləşir, ətrafı böyük villalardan ibarətdir. Burada villanın qaraşı yerləşir. Villanın ümumi sahəsi isə 270 kvadrat metrdir. Qaz, su, işığı daimidir, sənədi isə tam mülkiyyət kupçadır. Dəyərli izləyicilərimiz, sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Kanalımıza abunə olub bildirişləri açıb videolarımızı bəyənib paylaşmağı unutmayın ki, gündəlik yenilənən yeni-yeni videolarımızla daha yaxından tanış ola biləsiniz. Dəyərli izləyicilərimiz, bu gözəl villamız münasib qiymətə təklif olunur. Qiymət haqqında ətraflı məlumat isə videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən əldə edə bilərsiniz. Fikirlərinizi isə şərh bölməsində qeyd edə bilərsiniz. Sizin fikirləriniz bizim üçün əhəmiylidir. İndi isə villanın içərisi ilə daha yaxından tanış olaq. Biz 1-ci mərtəbənin dəhlizindəyik. Villanın döşəməsi isə parketdir. Geniş dəhlizi var 1-ci mərtəbədə. Tavan dizaynla işlənilib. Burada yerləşir villanın mətbəxi. Mətbəx də genişdir. Mətbəx mebeli quraşdırılıb, hazırdır. İsitmə sistemi isə kombidir. Kombi də quraşdırılıb, hazırdır. Çox geniş, gözəl bir villadır. Şəxsi istifadə üçün inşa edilib. Əmlak sahiblərinin nəzərinə, kanalımızda birbaşa əmlak sahiblərinin öz adından reklamlar yerləşdirilir. Reklamlarımızın qiymətlərində endirimlərimiz var, buyurub yararlana bilərsiniz. Burda isə yerləşir villanın qonaq otağı. Tavan dizaynlaşdırılıb. Qonaq otağı genişdir, işıqlıdır. qeyd etdiyim kimi tam yaşayışla ərazidə yerləşir, qazı, suyu, işığı daimidir, sənədi kupçadır, ümumi sahəsi 270 kvadratmetrdir. Burda isə yerləşir çamaşırxanaсы. Sanitar qovşağa aksesuarlar quraşdırılıb, hazırdır. Sanitar qovşağı da genişdir. Beləliklə villanın birinci mərtəbəsində yerləşdir: qonaq otağı, mətbəx, camaşırxana, sanitar qovşağı və geniş dəhliz. İndi isə villanın ikinci mərtəbəsi ilə daha yaxından tanış olaq. Villanın ikinci mərtəbəsində isə yerləşir: 4 yataq otağı, 2 sanitar qovşağı. Sanitar qovşağının biri ümumi, digəri isə yataq otağının daxilində yerləşir. 2-ci mərtəbənin də dəhlizi çox genişdir. Bahalı qapılardan istifadə edilib, tavan dizaynı da işlənilib. Mas hazırda çox gözəl, hündür bir ərazidə yerləşir. Dəyərli izləyicilərimiz, satışda hər növdə, hər sövqə, hər büdcəyə uyğun daşınmaz əmlaklarımız var. Villalar, həyət evləri, bina evləri, torpaq sahələri və obyektlər buyurub müraciət edə bilərsiniz. Ayırıqlıqda yataq otaqları ilə tanış olar. Hər bir yataq otağının tavanı dizaynla işlənilib, otaqlar genişdir, pəncərlərin qarşısı tam açıqlıqdır, heç bir maneə kəsmir. digər ikinci bir yataq otağı. Və bu yataq otağının daxilində isə özünə aid sanitar qovşaq yerləşir. Xüsusilə bu gözəl villamız ümumilikdə bir qonaq otağı, 4 yataq otağı, bir mətbəx, 3 sanitar qovşağı, 2 geniş dəhliz və eyvandan ibarətdir. Burda isə ümumi sanitar qovşağı yerləşir, ikinci mərtəbənin ümumi sanitar qovşağı, burada da aksesuarlar quraşdırılıb, hazırdır. Burda isə uşaq otağı yerləşir. Çox gözəl bir villadır, genişdir, işıqlıdır, gözoxuşayandır. Dəyərli vaxtınızı ayırı videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.